Sentyabrın 5-dən 8-inə qədər olan hava proqnozu açıqlanıb. Yeni Yavaz.com xəbər verir ki, bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, sentyabrın 4-ünə olan məlumata görə ölkə ərazisində hava şəraiti isti və yağmursuz keçib. Havanın temperaturu iqlim normasından 7.0 dərəcə yüksək olub. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 36-40 dərəcə isti. Naxçıvanda 40 dərəcədə, dağlıq rayonlarda 36-dək dərəcə isti, Araq rayonlarında 40 dərəcəyə yaxın Hacıqabulda 43 dərəcədək isti olub. 28 gün davam edən isti və quraq havanın şəraitindən sonra ölkə ərazisində havanın dəyişəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında proses sentyabrın 5-i əvvəl şimal küləyinin güclənməsi ilə başlayacaq. Küləyin maksimal sürəti 15-20 bəzi yerlərdə ara bir 25-30 olacaq. Küləkli hava şəraiti 7-si gündüzə dək davam edəcək. Havanın temperaturu tədricən 8-10 dərəcə aşağı inəcək. Sentyabrın 6-sı gündüzdən 8-i səhərədək fasilələrlə yağış yağacağı ehtimalı var. Azərbaycanın rayonlarında proses sentyabrın 5-dən başlayaraq əvvəl Böyük Qafqazın bəzi yerlərində 6-dan 8-i gündüzə də isə əksər rayonlarda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı ehtimal olunur. Qərb küləyi ara bir 18-23 mis, əsasən Kür vadisi rayonlarda ara bir 25-30 mis olacaq. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək.